Yani bayağı canlı açılmışdı. Canlı da sen kimse oradan deyib ki, sen gəlib atıblardı. İndi bilmirim kimdir. O qız səhifəsi ilə gələnlər, o fake səhifələrlə gələnlər. Gəlib orada cici yazılmışlar ki, Elcan səni söyür, nə bilim, Emin səni söyür. Yani elə bir şey olsa mən səninlə danışanda da dedim ki, yani mənim haqqımda gedib sənə çatdırırlar ki, Elcan söyür, nə bilim. O həmin adamlar da sən necə var dedim də indi söymürəm. Çatdırırlar, sizdən mənə çatdırırlar, məndən sizə çatdırırlar. Burada ortada mutka sazdavat edənlərdir. Bunlar hamısı qəhbərdir. Hədə ortada Mutka qızışdırırlar. Bu sazdavat edir bilirik də. kimin işləridir Elcan. Bu bilirik də. Sən də bilirsən, biz də bilirik ki, bu hansı oğlancığın işləridir. Ha, ona da demək lazımdır ki, bütün zabrat, bütün maştağı hamısı onun var yoxunu, anasını, bacısını yad eləsin. Əgər Hər, hər, sizin hər. Yani bilirlər, Sizin burada çoxsu bilir. Yenə yani də deyirəm ki, bunu paylaşanlar, bu Məşədi Bicbala var, Məşədidir. Gəlir onun yanında, yörəsində olan Bicbalalar gəlir sənə yazırlar ki, Emil səni söyür, nə bilim nə. Yani orada mən artıq əsiyyə işinə danışmamışam. Bilənlər bilir. Yanımda da 5 nəfər var, hamısı da kursu söhbətə. Allah köməyi olsun. Yəni burada bizdə işte burada bu problem yoxdur. Sadəcə qəhbələr var, anası qəhbələr. Götürürlər Əlbəttə Aydan ki, biz yani telefon düşmənçiliyi eləməyə bacarırıq kişi kimi. Yani biz monitor arxasında durum, hər kiminsə danışım, nə eləyim. yoxdur. Biz Mən mənə realda düşmənçiliyi yoxsa hərəkətimi realda edən eləyən olaram. insanam. Kimsə reala çıxsın, mən realda necə lazımdır hərəkətimi də eləyərəm, düşmənçiliyimi də eləyərəm. Amma monitor bizim kodumuz deyil. Nə siz tərəfin, nə biz tərəfin. Mən özümdən, liçin özümdən, özümüz misal gətirib söhbət eləyə bilərəm. Monitor mənim kodum deyil. Amma nə qədər bu qəhbələr var, mutqa sazdavat eləyənlər var, ha. Götürürlər kommentdə söylürlər, nə bilimi, artıq əskik sözlər yazırlar, artıq əskik sözlər deyirlər. Onların hamısının namusu, qeyrəti, şərəfi, əxlaqı yoxdur. Kimdə nəsə qəhbəçilik eləyirsə, kimdə nəsə öz anasını yad elətdirmək istəyirsə, hə, mutka sazdavat eləyə bilər. Bizdən, məndən sizə, sizdən mənə nəsə deyə bilər. Amma bunlar bu, yəni birbaşa Evet. lət pastupkadır. Burada kişi, yəni kişinin elədiyi hərəkət, kişinin elədiyi iş deyil bu. Yanlış Bayaq seninle anlamışsın. danışanda da kimse sana kağız attı, nəm sənətçi attı. Ha, sana O cad hansı attılar, bir cad belə bicbalatsa, şey onun elə. da paylaşan da anasını sikim elə. Onun yayanın da anasını sikim. Kiməsə naxalka atırsa. Və cəmatın O bilir cəmatın söhbət nədən gedir. Prosto bilmir nətər özün sudan quru çıxardı. onlar hamısı Məşədi. qəhbələr, qəhbəli eləyən Götündən işarə. insanlardır. Nə qədər Məşədi Salmandadır. Özü başdağı da qalır. Salman var, Salman. Ha, belə zaaf tanıyıram. Əgər indi düzdür, mən bilmirəm dəqiq onun sizinlə nə düşmənçiliyi var, nə problemi var, nədir, nə deyil. Ondan Vallahi hamını yaxşı tanıyır. 3 dəfə Arif'i tutturup hele hamı yaxşı tanıyır. Nə hərəkətlər edib, kimlərlə iş görüb. O hamı yaxşı bilir də yani. İndi mənim Bilməyənlər də olacağım. qoy bilsin ki, burada kime gedib, kimin yanında fırlanırlar, kimdən söhbət edirlər, kimdən oturup dururlar. Ağaqa kimlə indi oturub dururlar, ne edirlər, öz qəmləri, öz kəmləri indi. Əgər qəhbədlərsə Yok, qəhbədlər. Şimdi olmaz siz Elcan, söyləyin, olmaz. əgər Yani bu ortada müharibətləri özləri eləyirsə, o sayfadır, sayfanı atırlarsa, nə bilim, artıq əksiz hərəkət eləyirlərsə, sayfayla, ay nə bilim, İsi öldü, ay nə bilim, Elcan öldü, ay nə bilim, o öldü, ay nə bilim, bu öldü. Mən həmişə bir kəlmə söz demişəm, mənim qanımı alana canım halaldır. Canımı alana qanım halaldır. Yəni mən bunu həmişə demişəm, hər yerdə də demişəm. Yalandan dedilər, İsi cavan uşaqdır, İsinin haqqında danışırlar ki, cavan uşağa bayram günü niyə ölüm arzulayırsınız siz? Niyə ölüm arzulayırsınız? Cavan uşaqdır, cavan uşağa bayram günü. Ay İsi öldü, ay nə bilim Elcan öldü, ay nə bilim bu öldü. Siz ancaq yuxuda görə bilərsiniz Elcanın ölümünü, Elcan öldü, nə bilim nə oldu. Daha bilmirlər əllərindən nə gəldi, daha bilmirlər nə etsinlər bilər. Əgər bunu o düzgün adam eləyirsə, o yani birbaşa namusu, qeyrəti, şərəfi, əxlaqı, mənliyi, qeyrəti yoxdur. Əlbəttə ki, həmin adam birbaşa mamasına qoyum o paylaşanların. Yani İkincisi də ki, bu hamısını bizim kafası ofşi yoxdur siz paylaşır. bilirsiniz. Bu ofşi paylaşır. Bizim adımızdan 5 nəfərin adından.
videolar paylaşır. Hemen adamın anasını sikim. O kim paylaşır? Bize kim buna halka atır? O hemen adamın anasını sikim ben. O bicbaları tapsam özüm götün dağıtacağım Onun birincisi. üstüne İkincisi de ki düşmüşem daha ben. Onun üstüne buradan fikrimi düşmüşem. çattırırım eşitsin de yani. Onun üstüne düşmüşem ben. Bilsin ki onun dağında 5 tane deşiği açılacak da. Yani ben sırf özüm için onun üstüne düşmüşem. Onu kim paylaşır? Aynı bilim Elcan öldü. Aynı bilim şifreleri birleştirip video paylaştılar. Düşmendiler. Ha, Ben, öyle şey yani böyle olmuyor. danışabilir. Biz düşmanız, Manipolda. düşmanımızla da bir sürede oturmuruz. Yani Kardeş. onu da danıştık seninle. Monitörde yani biz birbirimizden böyle normal çünkü monitör bizim kodumuz değil. Monitörde biz normal danışabiliriz ama biz düş indi ne baksa görüşebiliriz ne baksa onda biz öz hareketimizi eleyen oğlanlarız. Yoksa monitörde Anladım. söz demek, söğüş söylemek bunlar benim kodum değil. Bunlar bizim kodumuz değil. Başa düştün beni? Yine az adam var ya canlı da bak. Yok idi bayakçılar yok idi. Cicdallahlar bile. Gelip senin adından yazırdılar orada canlı da. Ki Benim adım da Elcan'la orada kimse bela oldu. ila Artık ila. eski Ben de söz dedim yazısı ki yani onlar da ben kontrol Elcan'la edebilir. düşmençiliğim var. Ben burada ona hiç ne demiyorum artık eski. Prosto sen gelip adından yazırlar ki nem Elcan bela getdi, Elcan ila getdi. Elcan sahip bela değil, hele değil. Kimdi bu, nesidir? Ben de deyirəm ki, mən düşmənçiliyimi bu monitor arxasında canlıda demirəm də. Yəni, mən realda hərəkət edən adamım. Yəni, mən burada durum kiməsə deməyə, sən beləsən, sən eləsən, olmur elə. 100 Gəl, faiz. üzbəüz görüşək. Kim nətər, necə lazımdır hərəkətini eləsin, söhbətini eləsin, yolunu qoyaq, çıxsın, geçsin. Yəni, Gelsinler burada... bizle üzbe üz Ona görüşsünler. halka Kahpe kahpe atanlar var. yaparlar. Onlar da onlara da buradan deyirəm ki, yani qəhbəliyin bu növü yoxdur da. Yani bu gəlib cəmaatı paylaşıb bir-birindən düşman eləmək, nəmi, Bunlar mutka bir-birinə söz abijnik davet ancak. salmaq. Bunların elinden ayrı şey gelmiyor. Bunlar ancak mutka söz davet eder. Bizim düşmançılığımız var. Bəli, bizim düşmançılığımız var. Biz düşmənlərimizlə de belə pis çıxmasın sözümüzü realda diyen insanlarıq. Biz monitorda aynı bilim bu buna mutka söz davet edir, ona mutka söz davet edir. Yalandan aləmi vurur. Bunlar. Yani bunlar Görüşürüz. da kim ölür? Birbaşa bıraktı. Bu birbaşa kalktı. Bu birbaşa. Yani bunun düzgün yoktur. Bunları ölürse onun birbaşa anasına benim salamım var. Neyin ki benim bütün özünü tanıyan oğlanların salamı var. Onun mamasına, onun ailesine. Ne işin beni? Bu adam azı burada mən sözümü lazımı şəxslərə çatdıra bilmirəm. Burada görürəm hamı burada mehribançılıq zaten.